Quba şəhərindəki Yaşıl Teatrda Tələbə Baharı Festivalının qala konserti keçirilib. Azərtac xəbər verir ki, Gənclər və İdman Nazirliyinin 2006-cı ildən etibarən həyata keçirdiyi festivalın bu dəfəki qala konserti də tamaşaçıların zövqünə oxşayıb. Yaşıl Teatrın səhnəsində çıxış edən tələbələr pop musiqisi, xalq mahnıları, caz musiqisi, klassik musiqi, estrada musiqisi, milli rəqslər, müasir rəqslər, bal rəqsləri nominasiyaları üzrə bacarıqlarını nümayiş etdiriblər. Bildirilib ki, aprelin 2-si 3-də festivalın seçim mərhələləri keçirilib və bu turlarda 20-dən çox ali təhsil müəssisəsindən 200-dən çox tələbə müxtəlif nominasiyalar üzrə öz istedadlarını nümayiş etdiriblər. Seçim turlarından sonra 9 ali məktəbin tələbələri son mərhələdə bacarıqlarını nümayiş etdirmək imkanı qazanıblar. Qala konsertin Quba şəhərində keçirilməsi əlamətdar hadisə kimi qiymətləndirilib. Qeyd edilib ki, Azərbaycan gəncliyi 2011-2015-ci illərdə dövlət proqramı çərçivəsində həyata keçirilən layihəyə əsasən internet səs verməsinin nəticələrinə görə Quba şəhəri 2014-cü il üçün Azərbaycanın gənclər paytaxtı seçilib. Bununla əlaqədar bu şəhərdə bir çox tədbirlərin keçirilməsi nəzərdə tutulur. Qala konsertinin sonunda müxtəlif nominasiyalar üzrə qaliblər elan olunub, onlara Gənclər və İdman Nazirliyinin mükafatları təqdim edilib. Sevinç İskəndərova, Elxan Yusifli, Elmin Laçınov, Azərtac.